Qacarlar nəslindən olan böyük Azərbaycan sərkərdəsi, dövlət xadimi, Gəncə xanlığının sonuncu hökmdarı Cavad xanın məzarı ziyarət olunub. Üzərinə tərs çiçəklər düzülüb. Bu il ölkədə tətbiq edilən xüsusi karantin rejimi ilə əlaqədar ictimaiyyət nümayəndələri və şəhər sakinləri anım mərasiminə qatılmayıblar. Tarixi mənbələrdə qeyd olunur ki, Gəncə qalası əlverişli coğrafi mövqedə yerləşdiyindən önəmli rola malik idi. Sırf bu səbəbdən də Çar Rusiyası üçün Gəncə qalasının tutulması əsas hədəflərdən idi. Bir neçə dəfə Gəncə xanlığının hökmdarı Cavad xana təslim olmaq təklif olunur. Hər dəfəsində rədd cavabı alan general Pavel Sisyanov nəhayət 1803-cü il noyabrın 20-sində Tiflis istiqamətindən Gəncəyə sarı hərəkətə başlayır. Qoşun dekabr ayında Gəncə qalasına çatır. General Pavel Sisyanov müəyyən hazırlıqdan sonra 3 yanvar 1804-cü ildə hücum əmrini verir. Cavad xan oğulları ilə birlikdə Gəncə xanlığının azadlığı uğrunda son damla qanına dək mərdliklə mübarizə aparır və qəhrəmancasına həlak olur. Mən əminəm ki, şəhid Cavad xanımız bugün şaddır, ruhu şaddır. Çünki onun verdiyi örnək bugünləri Azərbaycan millətinin, əskərinin səviyyəsində, timsalında həyata keçdi. Yəni, şəhidlərimiz Cavad xan kimi, qəhrəmanlarımızı, Cavad xan kimi şəhidlərimizi örnək götürərək özlərini, canlarını bu vətən üçün, bu torpaq üçün fəda etdilər. Cavad xan həm xanlarımız üçün də yeganə şəhiddir, həm də şəhidlərimiz üçün də yeganə xandır və bu örnək, bu nümunə hər zaman millətimiz üçün bir varlıq olaraq qalacaqdır. Azərbaycan tarixinin böyük sərkərdələrindən olan Cavad xanın xatirəsi Gəncə şəhərində hər il yad edilir.